81 manata bilet yoxdur. O bir həftə 10 gün sonraya da soruşdum, dedi 94 manatdan başlayır biletlər. Saat 12-dir, 170 nəfər, 178 nəfər adam keçib. İndi biz 270-80-cı adamıyıq. Azərbaycan dəmir yollarındayıq. Tbilisiyə bilet almaq istəyənlərin kassalarda növbəsi yaranıb. İnsanların dediyinə görə biletlər 81 manatdan baha satılır və onlar bileti almaq üçün saatlarına növbədə gözləməli olublar. Onlayn tətbiq ilə isə bilet almaq mümkün olmayıb. Onlayn tətbiqin işində müəyyən problemlər və gecikmələr yaranıb. Nə qədər vaxtı gözləyirsiniz? Arası bir 40 dəqiqə olar. Hələ 100 nəfər var, 105 nəfər var qabağımda. 81 deyirlər, amma deyəsən baxardı biraz. 81 manata bilet yoxdur. O bir həftə 10 gün sonraya da soruşdum, dedi 94 manatdan başlayır biletlər. 1 saat 20 dəqiqə gözləyirəm, gələndə 130 nömrə qəbul olunub gedirdi. Növbəm 195-dir. Bir aydan artıq tarixə istəyirəm, abratını bilet almağa, ala bilmərəm. Çünki bir ay müddətində buraxılır. 2 saatdır gözləyirəm, hələ 180-də dayanıb tərpəniş yoxdur. Onlayn da ala bilmirik. Deyəsən kassada çökübdür. Onlayn ala bilmədik. Nömrə götürdük 274. İndi 181-ci nəfər adama xidmət olunur. 20 dəqiqəyə cəmi 6 nəfərə xidmət olunubdur. Tədbir görməlidir. Görürsünüz nə qədər boş pəncərə var. 170 manata yaxın bir qiymət. 170? Bəli, bəli. Gəlin yerində yoxlayaq. Onlayn tətbiq necə işləyir? Görək də, baxaq, məsəl üçün yazırıq ölkə daxili və beynəlxalq eləmə sönür, yəni işləmir. Siz neçənci idiniz xanım? 185. 185-ci idim. Onlayn tətbiqlə ala bilmədik. Saat 10-dan gəlmişik. 2 saatdır ki gözləyirdik. 14 manat da sığorta üçün ödəyəcəyik. Nəhayət ki, Tbilisiyə bilet əlimizdədir. Xanımın səbirsizliklə gözlədiyi biletin qiyməti 114 manat 68 qəpikdir. Xanım, təəssüratlarınızı bölüşərdiniz. Vallahi çoxdan gözləyirdik bu reys açılsın. Bilet almışıq, indi çox sevinirik. Bildirirlər ki, bilet almaqda çətinlik var, onlayn tətbiq işləmir. Sistemdə müəyyən yüklənmələr var və davamlı olaraq əməkdaşlarımız da bunun qarşısını almaq üçün iş aparır. Sadə komfort biletlərdir də 81 manat, 51 manat. Bəs bahalı lükslər neçədir? Bakıda 180 manatdan başlayır lüks sinifə. Bir faktı qeyd edək ki, bu lüks siniflərdə ayrıca özünün sanitar qovşağı var, duş kabinesi var. Qiymətlər dəyişir. Yəni həftənin gününə, tələbat çox olan həftə sonuna, bayram günlərinə. İlk qatar Bakıdan Tbilisiyə mayın 25-də yola düşəcək. Tələbat çoxdur, bu səbəbdən də qatara bir vaqon əlavə edilib. Tbilisidən isə Bakıya mayın 26-sında qatar gələcək.